Şəmsiş Xəliyevin ailəsi Füzulinin aşağı Seyidəhmədli kəndində yaşayırdı. Müharibə zamanı ailəsinin evi tərk edərkən apara bilmədiyi əşyalarını götürmək üçün kəndə gəlir. Həmin vaxt onun ailəsi İmişlinin İmamverdilər kəndinə məskunlaşıb. Kəndə gedərkən qonşu kənddən olan 15 yaşlı oğlan uşağı onu da özü ilə aparmağı xahiş edir. Şükürbəyli kəndi ilə Aşağı Seydəhmədli kəndinin arasında olan körpünün yanında zərif bulaqdan su içmək istəyərkən Ermənlər hər ikisini girov götürüb. Teb universitetini bitirən Şəmsi 17 gün Xocavənd rayon Edilli kəndində əsirlikdə qalır. Müsahibimiz deyir ki, əsir düşdüyü vaxt orada 15 nəfər girov olduğunu görüb. Ermənilər əsir və girov götürdükləri Azərbaycanlılardan kəndlərdən götürülən qənimətlərin daşınması üçün fəhlə kimi istifadə ediblər. Gecə boyuñca isə döyüşlərdə ölən hər bir erməni hərbiçisinə görə bir Azərbaycanlı əsiri döyüblər. Erməni komandirlərinin sevdiyi əskər öldüyü zaman yaşlı və yaralı əsirləri aparıb qəbri üstə başını kəsiblər. İşqəncələrə dözməyən əsirlər gecə 3 nəfər bir yerdə qaçaq xahiş ediblər. Həmin vaxt digər azərbaycanlılar onlardan əllərini və ağızlarını bağlamağı xahiş edib. Səbəb onların qaçdıqlarına xəbər vermədikləri üçün alacaqları cəzadan qaçmaq olub. Lakin 3 nəfərdən birinin Minayə düşməyi onların yerinin bəlli olmasına səbəb olur. Tərdəsa 12-dən səhər saat 4-5-əcən qaçırıq. Dayanmadan qaçırıq. Burada uzun plantasiyalardır. Məftillərin arasından bir təbirtər oşum keçir. Bir momenddə Mina patdadır min apartdadı birinin ayağını, birinin çiydini, o bizim qarın boşluğunu, zadını oşum. Ermənlər eşiddi, gəldi, bizi götürdülər, atdılar lafət şeyə, Kuzova, Kamaz idi, zilli idi, yaddımda demirəm. Gətirdilər saxladıqları yerə bizi. Nə cin gəldi, döydü də, kim gəldi, vurdu da. Hardasa komatoz vəziyyətdəmi, huşum yox idi. Hardasa bir 3 gün özümdə olmamışam. Həkim Şixaliyev bundan sonra Edilliyə, oradan da Yeravana aparılıb. Təkbaşına yenidən qaçmağa çalışır. Buna görə də yeməkxanada işləyən bir erməni qadınla əlaqə yaradır. Onun bu qaçışı da uğursuzluğa düşər olur. Tutularaq yenidən saxlandığı hərbi hissəyə qaytarılır. Yeməkxanada işləyən bir qadınla mehribanlaşdıq. O deyirdi ki, mən təsəvvür edirəm sənin anan bacın nə zülm çəkir orada sənin barəndə. Nə isə o koordinatların verdi mənə. Əlbəttə maddi marağı da var idi. Evinin ünvanını da vermişdi. Hans avtobussam yinim. Özümcə orada şarjə paltarçı autodan burdan tapmışdım. Geyindim, elədim. İ həmin hərbi istədən çıxanda, qonşuda da hərbi istə var idi. Oranın bu nəzarətçisi ilə tanırdı. Orlar gətirdilər, bizi göstərdilər elə bir zapaqda heyvan göstərən kimi yara olsun. Ba gətirib göstərdilər. Yəni hamı sifətdən bizi tanıyırdılar, ermənilər. Hə orada tutdular məni, çox zülm verdilər. O qədər döyümüşdülər, başıma elə zərbə vurmuşdular. Burdan elə ki bir dənə də baş çıxmışdı. Belə harda-sa 1 ay yataqda qaldım. Uşaqlar ıı, qaşığın ucundan su damızdılar. Yemək də mümkün deyildi. Də Çənəm istəmirdi adını Eduard Grigoryan kimi xatırladığı erməni general Həkim Şəmsinin qardaşının Rusiyada yaşadığını öyrənir. Maddi imkanının yaxşı olduğunu təsbit edir. O, Azərbaycanlı Girovla qardaşının əlaqəsini təmin edir. Bundan sonra danışıqlar başlayır. 2 ay davam edən danışıqlardan sonra 8 min Amerika Birləşmiş Ştatları dolları qarşılığında Şəmsinin geriə qaytarılmasına razı olurlar. 1 il 6 ay 18 gün əsirlikdə qaldım. Sonra bel oldu ki, Qardaşım əlaqə tapdı. Kiçik qardaşım Rusiyada yaşayırdı. Hə, əlaqə tapdı bizim məni orada saxlayan komanda ilə. Sonra şərtləşdilər ki, məni nağd pulla satsınlar. Nağd pul əvvəlcə 10000 dollar dedilər, sonra qardaşım bunlarla danışdı, nəhayət 8000 dollara razılaşdılar. Bu müddətdə məni hərbi hissədən çıxartmışdılar, gətirib etmədiyində saxlayırdı, general saxlayırdı. E, e Eduardo adında, familiya adından çıxıb, Qriqaryan idi, nə idi, adından çıxıb. Hə, o saxlayırdı. General bacısı və xalası oğlanlarını Saratova yola salır. Şərtlərə görə onlardan biri Şəmsinin qardaşının yanında qalmalı, digəri isə pulu götürüb İrəvana qaytmalıyıdı. Biri qaldı qardaşının yanında, Giv kimi, o birsinə o 8000 dollar pulu verdilər. O gətirdi, çatdırdı, ekmeyəcində həmin generalla pulu. Məni götürdülər, gətirdilər Leninakanə sonra gümrü dedilər adına. Lenina kandan da verdilər bir dənə Gürcüstan ermənisinə. O da gətirdi məni Sadaxludan keçirdi. Tibilisidə gəldik qır, Qırmızı körpüdə qazağınla Gürcüstan sərhədində. Ordan keçirdilər məni oğru yolundan, qıraq yolundan. Və oradan oturdum avtobusa gəldim Bakıya. 1 il 6 ay 18 gün sonra həkim öz azadlığına qovuşur. 35 yaşında girov düşdüyü zaman bir övladı olan Şəmsi Şəxaliyevin əsirlikdən qayıtdıqdan sonra daha iki övladı olub. Artıq nəvə sahibi olan sağlamlıq keşikçimiz Bakı xəstəxanalarının birində çalışır. Buranı görəndə hansı istər keçirirsiniz? Çox belə heç kim arzulu olmayan günlər keçirirəm, heç kimə Ümidsizlik olur da belə sabahına bir dəqiqənə məlumdur ki, 1 saatdan sonra öldürərlər səni ya öldürməzlər. Bə belə nağıman olur da insan belə güvânsız yaşayır. Belə yaşamaq istəmirsən o o, o vaxtı. Hər şey yaddan çıxar. Ata da, ana da, bala da. Ölmək istəyirsən vəsialan. Allah heç kimə xizmət eləmə. Mənim bu indiki gəlişimlə o gəlişini bir tərəziyə qoyanda siz nə qədər sevinirsinizsiniz? Sizə mən ondan bir xeyir qat artıq sevinirəm hər bir şəxsdən artıq sevinirəm mən Şəmsi Şəxaliyev Azərbaycana qayıtdıqdan sonra əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının, o cümlədən Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan üzrə nümayəndələrinə Ermənistan tərəfində əsir və girov götürülmüş Azərbaycan vətəndaşları barədə məlumat verir. Məs onun məlumatından sonra həmin vaxtadək barələrində heç bir məlumatı olmayan soydaşlarımızın kimliyi məlum olur. Beynəlxalq Qızıl Xaç Komitəsi ilə danışıqlar apararaq həmin girov və əsirlərin bir neçəsinin Azərbaycan tərə əfnə qaytarılmasından ailə olur. Hərbi cinayət işi açılmış hərbiçilərin saxlanma şəraiti və qidalandırılma problemləri qismən də olsa aradan qaldırılır. Habil Aslan oğlu, Ziya İsmayilov oğlu, Fatma Zahid qızı, Xocavənd edilli APA TV